Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Dilarə Kazımova qonaq olduğu programda ifa zamanı Şəbnəm Tovuzlunun adını hallandırıb. Belə ki, sənətçi El Canlı programında təşkil olunan əyləncəli rubrikada iştirak edib. İfacı dəm olmuşam mahnısının sözlərini dəyişdirərək ona yaradıcı heyət tərəfindən təqdim olunan Nəm olmuşam, Tovuzlu, Şəbnəm olmuşam, neyləyim deyə oxuyub. Dilarə həmçinin müğənni Türkan Vərizadənin də adını çəkib. Yumoristik görüntülər sosial şəbəkələrdə yayılıb. İzləyicilərin fikrincə, Dilarənin bu hərəkəti özünü adını çəkdiyi ifacılardan üstün görməsi kimi düşünülüb. Bununla bağlı olaya münasibət bildirən müğənni Şəbnəm Tovuzlu qeyd edib ki, Dilarəni tanımır. Dilarə Kazımova kimdir ki? Mən heç onu elə bir müğənnini tanımıram. Dilarə o soyunan qızdır. Heç kəs məni lağa qoya bilməz. Heç kəs Şəbnəm Tovuzlu da ola bilməz. Şəbnəm Tovuzlunun bu sözlərinə qarşı tərəfdən reaksiya verilib. Dilarənin prodüseri olaya bildirib ki, sənətçi qalmaqal yaratmaq məqsədində olmayıb. Verilişdə mahnının sözləri əvvəldən dəyişdirilib və Dilarə xanımın bu cür oxuması xahiş edilib. Orada qəbahətli bir şey yoxdur. Hamıya məlumdur ki, Dilarə Kazımova hər zaman qalmaqaldan uzaq biridir. Məqsədi qıcıq ya da qalmaqal yaratmaq olmayıb.